Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri mərkəzi Heydər Parkının qarşısında 3 otaq ipoteka yararlı ümumi sahəsi 105 kvadratdan ibarət bir mənzil çəkib sizə təqdim edirəm. Mənzilimiz 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. 105 kvadratdır, 3 otaqdır, orta mərtəbə, orta təmir, çıxarış əldədir, proyekti əladır, təmiri əladır. Mənzilə əsas giriş hissəsi daxil olduqda bu hissədə ürəyiniz istəyən ölçüdə mebel yığa bilərsiniz. Burada yerləşir sanuzellərimiz, sanuzellərin ayrı-ayrıdır. Aksesuarları yığılıb. Foyesi yaxşıdır, geniş foyedir, bütün otaqlar foyeyə açılır. Burada mənzilimizin əsas yataq otağıdır. Mənzilin qiyməti də çox əla bir qiymətdir. Yer əla bir yerdir, tam parkın yanıdır. Məktəbi, bağçası, dayanacağı, belə deyək də, lazım olan bütün obyektlər binanın ətrafında yerləşir. Mənzilimizin mətbəx hissəsidir. Mətbəxin baş tərəfində pəncərəsini görürsünüz. Bu formada mətbəxdir. Burada mənzilimizin uşaq yataq otağıdır. Burada mənzilimizin əsas qonaq otağı. Qonaq otağının proyekti əladır, kvadratdır, 105 kvadratdır. Satış qiyməti 173 min manatdır. Buradan da mənzilin eyvanına çıxış var, səliqəli təmirli eyvanımız var bu formada. Eyvanda mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, mənzilə baxmaq istəsəniz qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, sizin də əmlakınız varsa, Xırdalanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.